Good afternoon. Gün ortanız xeyir. Good afternoon, Mr. President. Gün ortanız xeyir, cənab prezident. Xanım prezident, hörmətli xanımlar və cənablar. Sizi görməyə çox şadam. Sizinlə gələcək planlarımız barədə söhbət etmək imkanına görə şadam. Əlbəttə, bilirsiniz ki, pandemiya səbəbindən biz video konferans vasitəsilə görüşmə imkanından istifadə etməli oluruq. İlk növbədə mən bankın Azərbaycana göstərdiyi bu diqqətə görə minnətdarlığımı ifadə etmək istərdim. Düşünürəm ki, son demək olar ki, 30 ildə biz çox güclü tərəfdaşlıq əlaqələri qurmuşuq. Bank ölkənin transformasiyasında, iqtisadiyyatımızın şaxələndirilməsində bizi dəstəkləyib. Bizim 3 milyard avrodan çox məbləğdə layihələrimizin maliyyələşdirilməsi faktı bunu açıq-aşkar nümayiş etdirir. Hazırda bu portfelin yarısının özəl sektora yönəlmiş vəsait olması da mühüm əhəmiyyət kəsb edir. Bu da əməkdaşlığımızın yaxşı göstəricisidir. Bizim dövlət şirkətləri tərəfindən həyata keçirilən infrastruktur layihələrinə gəlincə, onların demək olar ki, hamısı tamamlanıb. Mənə məlumat verilib ki, bizdə 13 layihə var, onların 12-si uğurla tamamlanıb və sonuncusu tamamlama prosesindədir. Mən həmçinin Avropa Yenidən Qurma və İnkişaf Bankının bizim enerji layihələrinə, xüsusilə Cənub Qaz Dəhlizinə, onun Avropa Yenidən Qurma və İnkişaf Bankı tərəfindən 1 milyard avro məbləğində maliyyələşdirilmiş sonuncu hissəsi TAP-a verdiyi dəstəyə görə minnətdaram. Bildiyiniz kimi, ötən ilin son günündə biz TAP və Cənub Qaz Dəhlizinin açılışını qeyd etdik. Bu, həqiqətən də Avrasiyanın enerji xəritəsini dəyişən tarixi nailiyyət idi. Bildiyiniz kimi, hazırda bizim əsas məqsədimiz iqtisadiyyatımızın şaxələndirilməsini davam etdirməkdir. Düşünürəm ki, xüsusilə bu il və ötən il pandemiyaya baxmayaraq, nəticələr çox ümid vericidir. Ümumi daxili məhsulda müəyyən azalmaya baxmayaraq, bizdə qeyri-enerji sənayesi istehsalında artım var. Bu iki ayda bizdə artım 12%-dən çox olub. Beləliklə, bu, bizim sənayemizin şaxələndirilməsinin yaxşı göstəricisidir. Biz neft satışlarından topladığımız vəsaiti özəl sektoru dəstəkləmək, sənaye potensialımızı dəstəkləməyə yönəltməyə nail olduq və qeyri-enerji sənayesində 12% artım həqiqətən də əlamətdar hadisədir. Hazırda bizim əsas məqsədimiz işğaldan azad edilmiş ərazilərin bərpasıdır. Ermənistan tərəfindən 25 ildən çox, demək olar ki, 30 il davam edən işğal nəticəsində hər şey dağıdılıb. Əcnəbi diplomatlar və media nümayəndələri işğaldan azad edilmiş ərazilərə artıq dəfələrlə səfər ediblər və özləri hər şeyin tamamilə dağıldığının şahidi olublar. Şəhərlər dağıdılıb, kəndlər dağıdılıb. Odur ki, biz öz doğma torpaqlarına qayıtmağı gözləyən insanlar 1 milyondan çox keçmiş məcburi köçkün üçün layiqli həyat şəraiti təmin etmək məqsədi ilə 10 min kvadrat kilometrdən böyük bir ərazini yenidən qurmalı olacaq. Beləliklə, bu bizim əsas vəzifəmizdir və biz artıq buna başlamışıq. Münaqişənin və müharibənin faktiki sonu olan bəyanatın imzalanmasından yalnız 4 ay keçməsinə baxmayaraq, biz artıq işlərə başlamışıq. Biz indi beynəlxalq hava limanı tikirik, avtomagistrallar tikirik, dəmir yolu xətlərini inşa edirik. Artıq başlamışıq. Bu ilin sonuna kimi bütün Qarabağ ərazisi üçün demək olar ki, 100% enerji təchizatını tamamlamağı planlaşdırırıq və bizim bir çox başqa planlarımız var. Əlbəttə ki, bu məsələlərdə biz Avropa Yenidən Qurma və İnkişaf Bankı ilə əməkdaşlığa güvənirik. Mən artıq işğaldan azad edilmiş torpaqları yaşıl enerji zonası kimi elan etmişəm
biz əsasən bərpa olunan enerji mənbələrindən, su, güneş ve külək mənbələrindən istifadə etməyi planlaşdırırıq. Bizim büyük beynəlxalq enerji şirkətləri ilə yaxşı iş təcrübəmiz var. Yeri gəlmişkən Avropa Yenidən Qurma ve İnkişaf Bankı bu investisiya layihələrinin maliyyələşdirilməsində iştirak edir. Ümid edirik ki, eyni təcrübə azad edilmiş ərazilərdə də tətbiq olunacaq, çünki orada bərpa olunan enerji mənbələri baxımından böyük potensial var. Başqa sözlə, bu Azərbaycanın ve regionun inkişafında yeni bir dövr veya hatta yeni bir eradır. Dağlıq Qarabağ münaqişəsi demək olar ki 30 ildən sonra öz həllini tapdıqdan sonra regional inkişaf, regional əməkdaşlıq, bağlılıq üçün yeni imkanlar var ve Azerbaycan bunlara hazırdır. Ben artık ictimaiyyətə bunu açıklayarak demişim ki, biz əməkdaşlığa, düşmənçilik səhifəsini geridə qoymağa ve regionda daha yaxşı vəziyyəti ve daha da prognozlaşdırılabilən vəziyyəti təmin etmək üçün qonşularımızla dürüst şəkildə işləməyə hazırıq. Beləliklə, bu görülmüş işlərin və bəzi planlarımızın nədən ibarət olmasının kiçik xülasəsi idi. Əlbəttə ki, müzakirələr zamanı biz gələcək tərəfdaşlığımızın praktik addımlarını daha geniş müzakirə edəcəyik. Bir daha görüşmək üçün irəli sürdüyünüz bu təşəbbüsə görə təşəkkür edirəm. Sizi bir daha görməyə çox şadam.